İndi isə if-in şərt və tamamlıq budaq cümləsi kimi uzlaşmaları və fərqini izah edəcəm bu videomda. Deməli, if ümumiyyətlə adətən if-i şərt budaq cümləsində real və qeyri-real şərt budaq cümlələrini də görmüşük, amma if tamamlıq budaq cümləsində də olur və testlərdə zaman üzr istəyirəm. Tamamlıq və şərt budaq cümləsi kimi zaman uzlaşmalarında fərqləri var. Ona görə də biraz izah eləmək lazım idi bunu. If şərt budaq cümləsi kimi. If şərt budaq cümləsi kimi, əgər sayısal şəklində Azərbaycanda tərcümə olunacaq. If şərt budaq cümləsi kimi, necə ki, when zaman budaq cümləsi kimi, if də şərt budaq cümləsi kimi cümlənin həm əvvəlində, həm sonunda işlənə bilər. Mütləq bu məsələni yadımızdan çıxartmayaq. İndi baxaq if-in zaman uzlaşmalarına, indiki və gələcək zaman uzlaşmasında if aldı ortaya, if-dən əvvəl gələn cümləyə baş cümlə, if-dən sonra olan cümləyə isə budaq cümlə dedik və budaq cümlədə fikir verdik, həmişə sadə zaman baş cümlədə, indiki sadə və gələcək sadə zaman istifadə edə bilərik. I'll join you if he lets. Əgər o icazə versə, mən sizə qoşulacağam. Burada if-in gələcək zaman və indiki sadə zaman uzlaşmasını görürük. Aşağıdakı variantımızda if budaq cümləsini əvvələ keçirtmişik, amma baxın, if-dən sonra gələn zaman yenə də sabitdir, eyni olaraq qalır. Mən if bağlayıcımı gətirdim, ortadan əvvələ keçirtdim. Burada yenə də indiki sadə zaman qaldı. Baş cümlə gəldi, düşdü if-dən sonraya, if cümləsindən sonra gələn cümləyə. Yenə də indiki sadə və gələcək sadə zaman uzlaşması. If he lets, I'll join you. Yenə də cümlələri yeni dəyişdim, amma if-dən sonra sadə, digər cümləyə isə gələcək sadə zaman yazmağı unutmadım. Bir də bir qeydi nəzərə alaq ki, if-dən sonra heç bir halda gələcək sadə zaman istifadə eləmək olmaz. Testdə bu uşaqlar bunu qarışdırır. Bir də if-in hər iki tərəfində mən keçmiş sadə zaman görərəm. If-i ortada da görsəm, əvvəldə də görsəm, hər iki tərəfdə keçmiş sadə zaman görə bilərəm. Bu da çox rahat qaydalardan biri də yadımızdan çıxmasın. İndi if-in tamamlıq budaq cümləsi kimi şərtlərinə baxaq. If tamamlıq budaq cümləsi kimi məyər mümumi şəklində tərcümə olunacaq. Yalnız cümlənin ortasında görə bilərik if-i. Bir də if-dən əvvəl gələn cümlə tamamlığın sualına cavab verməlidir. İndi baxaq burada. Baş cümlə, budaq cümlə, if də ortada. If-dən əvvəl gələn cümlə indiki sadə zaman ola bilər. If-dən sonra indikinin bütün növləri, keçmişin yalnız sadə və davam edici forması. Bir də gələcəyin bütün növlərini istifadə edə bilərik. Məsələn, misalı bu tərəfdən qeyd eləmişəm. If, məsələn, she asks və if həmişə ortada olacaq. Yəni, if, şərt, budaq cümləsindən fərqli olaraq tamamlıq budaq cümləsində həmişə ortada gəlməlidir. She asks if she will come. O soruşur, məyər o gələcəkmi? Gördünüz, mən necə tərcüm elədim? Məyər mu şəklində. O soruşur nəyi, nəyi nədir? Baş cümlənin nəyi sualına cavab verdiyini gördük. Sonra, she asks if she comes in time. O soruşur ki, məyər o vaxtında gəlirmi? O vaxtında gəldimi? Və yaxud da o soruşur ki, o dünən, məyər o dünən bu vaxtı kitab oxuyurdu mu? Görürük, bu formada baş cümlədə indiki sadə zaman olanda budaq cümlədəki bu zamanları unutmayaq. Bir dənə bilək ki, keçmiş bitmişlə, keçmiş bitmiş davam edicidən başqa bütün zamanlarda istifadə edə bilərik. Baş cümlə əgər keçmiş sadədə olarsa, budaq cümlə isə keçmişin nümayəndələrində olacaq. İndiyə və gələcəyə artıq buradan uzlaşma edə bilməyəcəyi baş cümlə keçmiş sadə zamanda olarsa. Məsələn, bura baxaq. She asked if she came, she had come, she was watching TV və s. Yəni, keçmişə nəzərən gələcək zaman da bir dənə yazım, yazmamışım. Baxın, burada deyirəm ki, she asked if she would come. Keçmişə nəzərən gələcək zamanımız da olsun.
bu zaman uzlaşmalarını unutmayaq. Deməli, biz həmi if-in, həm də when-in, həm şərt, həm də daha doğrusu if-in şərt zaman, özür istəyirəm, if-in şərt tamamlıq, when-in isə zaman və tamamlıq kimi fərqlərini öyrəndik. Çox sağ olun.